Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri bir nəqəd yolunda 41, 91, 92, 170 nömrəli marşrutlara yaxın həyət evimiz çıxıb satışa. Avtomatik darvazası var, kürsülü evdir, qoşadaşla inşa edilib. Evin ilkin qiyməti təyin olunub 62 min manat, real alıcı olsa qiymətli indirim olacaq. Kupçalı həyət evidir. Maraqlamaq istəyənlər videonun aşağı səsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Əgər sizin də saç damlaçınız varsa, bizə müraciət edin. Qısa zamanda saçını kömək edək. Tam təmirli həyət evidir. Marşruta da çox yaxındır. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yenə də saç çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər.